Salam əziz müdavimlər, hər birinizi xoş gördük. Bugün mən sizə 14 iyul 2026-cı ildə MİQ imtahanında ibtidai sinif müəllimlərinə düşən sualların bir neçəsini izah edəcəm. İmtahana təxmini belə bir məsələ düşüb. Müəssisədə 8 usta 6 fəalə çalışır. Ustaların əmək haqqı 460, bütün işçilərin orta əmək haqqı 470-dir. Fəhlilərin əmək haqqı nə qədərdir? Demək ki, 8 ustanın əmək haqqısı toplanıb və daha sonra 8 yerə bölünüb, bərabər olub 460-a. Yəni, orta qiymət tapılıb. Buradan ustaların cəmi əmək haqqısını tapa bilərik. Yəni, 468-ə vursaq, bərabər olacaq 3680-ə. Deməli, ustaların əmək haqqısı 3680 manat olub. Daha sonra isə bütün işçilərin əmək haqqısından söhbət gedir. Ona görə baxaq görək bütün işçilərin sayı nə qədərdir? 8 ilə 6-nı toplayırıq. Bərabər də 14. Demək ki, 14 işçi olub. Bu işçilərin orta əmək haqqısı 470-dir. Demək ki, işçilərin sayını toplayıblar, bütün işçilərin. Bölüblər 14-ə, bərabər olub 470-ə. Biz də 470-i 14-ə vursaq, bütün işçilərin əmək haqqısını taparıq. Bərabər olacaq 6580-ə. Bu cəmi bütün işçilərin əmək haqqısıdır. Və gördüyümüz kimi bütün işçilərin əmək haqqısı məlum, ustaların əmək haqqısı məlum. Bizdən nə soruşur? Fəhlilərin əmək haqqısı nə qədərdir? Biz 6580-dən çıxsaq 3680-i bərabər olacaq 2900-ə. Deməli, fəhlələrin əmək haqqısı 2900 manatdır. Daha sonra belə bir hesablama düşüb. Biz bunu hesablamaq üçün əvvəlcə mötərizənin için həll etməliyik. Mötərizənin için həll etsək, 1325-i 4-ə vururuq və üzərinə 1645-i gəlirik. O zaman neçə edir? 6945 edəcək. Yəni, mötərizənin içini həll elədik. Daha sonra mötərizənin kənarında 1233-ü də 3-ə bölsək, 411 edər. Və buradan da fərqi tapırıq. Bərabər olacaq 6534-ə. Üçüncü məsələyə baxaq. Onluqlara qədər yuvarlaqlaşdırdıqda 80 alınan ən böyük ədədlə ən kiçik ədədin cəmini tapın. Burada əgər bizdən onluqlara qədər yuvarlaqlaşdırdıqda ən böyük ədəd deyirsə, bizə verilən ədədin, bax bu ədədin üzərinə 4 gəlirik. Yəni 80 üstə gələk 4. Bundan biz ən böyüyü tapırıq. Bərabərdir 84. Ən böyüyü 84. Və ən kiçiyin soruşanda isə verilən ədəddən 5 çıxırıq. Bərabər olacaq 75. Və bu ədədlərin cəmini soruşursa, daha sonra bunların cəmini tapaq. Bərabər olacaq 159-a. Yəni, məsələnin cavabı 159. Növbəti məsələmizə baxaq. 2 ədədin fərqi 134-dür. Böyük ədədi kiçik ədədə böldükdə natamam qisməti 7, qalıq 2 alınır. Bu ədədlərin cəminin rəqəmləri hasilini tapın. Deməli, 2 ədədin fərqi neçədir? 134. Birinci ədədimizə x deyək. Böyük ədədə isə x üstə gələk 134 deyək. Daha sonra böyük ədədi kiçik ədədə böldükdə natamam qisməti 7, qalıq 2 alınır. Bölək. Böyük ədədimiz x üstə gələk 134 bölürük x-ə. Natamam qisməti 7, qalıq isə 2 olacaq. Hamımıza məlumdur ki, qalıqlı bölmədə bölünəni tapmaq üçün qisməti, yəni natamam qisməti vururuq bölənə, üzərinə qalığı gəlirik. Bərabər olur bölünən. Bölünənimiz də neçədir? X üstə gələk 134-dür. Və buradan tənliyimizi həll etsək, məhsulları bir tərəfə, məlumları digər tərəfə yığsaq, x sola keçdikdə 7x-dən x-i çıxırıq 6 olacaq, 6x
bərabərdir. 2 də sağa keçdikdə 134-dən 2-ni çıxacağıq. Olacaq 132. Və buradan da x bərabərdir. 132-ni 6-ya bölsək necə edəcək? Bərabər olacaq 22-yə. Kiçik ədədimizi tapdıq ki, bu 22-dir. Daha sonra böyük ədədi tapaq. Böyük ədədi də x-in yerinə 22 yazırıq. Bərabər olacaq 156-ya. Ədədlərimizi tapdıq. 22 və 156. Bizdən nə soruşur? Bu ədədlərin cəminin rəqəmləri hasil. Əvvəlcə cəmini tapaq. Yəni 156 ilə 22-ni toplasaq bərabər olacaq 178. Daha sonra bizdən nə soruşur? Rəqəmləri hasilini. Demək ki, bu rəqəmləri bir-birinə vurmalıyıq. 1-i vururuq 7-yə, 7-ni də vururuq 8-ə. Bir dəfə 7, 7-ni də 8-ə vursaq bərabər olacaq. Bir dəfə 7, 7-ni də 8-ə vursaq 56. Deməli, tapşırığın düzgün cavabı olacaq 56. 5-ci suala baxaq. Kater çayın axını ilə 3 saata 51 km yol getdi. Çayın axma sürəti 2 km saat olarsa, kater axına qarşı 2 saata nə qədər məsafə qət edər? Əvvəlcə biz katerin axını ilə sürətini tapmalıyıq. Gördüyümüz kimi gedilən yol 51, zaman isə 3-dür. Biz gedilən yolu zamana bölsək, katerin çayın axını ilə sürətini taparıq. 51-i bölürük 3-ə bərabərdir 17. Bu axın ilə sürətdir. Bildiyimiz kimi axın ilə sürət necə alınır? Katerin öz sürətinin üzərinə çayın axma sürətini gəlirik, axın ilə sürət tapırıq. V kater üstə gələk V çay bərabərdir 17 km saat. Buradan da çayın sürətini yerinə yazsaq, katerin öz sürətini tapa bilərik. V kater üstə gələk 2 bərabərdir 17. 17-dən də 2-ni çıxsaq, katerin sürətini alarıq. Yəni V kater bərabərdir 17 çıx 2, o da bərabərdir 15 km saat. 15 km saat katerin öz sürətidir. Kater axına qarşı 2 saata nə qədər məsafə qət edər? Əvvəlcə biz katerin axına qarşı sürətini tapaq. Axına qarşı sürəti tapmaq üçün katerin öz sürətindən çayın sürətini çıxırıq. 15-dən 2-ni çıxırıq, yəni 15 katerin sürəti, 2 isə çayın sürəti. Çıxırıq, bərabər olacaq 13-ə. Deməli, 13 axına qarşı olan sürətdir və zaman nə qədərdir? 2. Deməli, kater 13 km saat sürətlə 2 saat yol gedib. Biz də sürəti zamana vurmaqla məsafəni taparıq. Deməli, kater 2 saata 13 km saat sürətlə 26 km məsafə qət edib. 6-cı sualın izahına baxaq. 2A vur 29 ifadəsi ikiorbacaq olarsa, A-nın ala biləcəyi maksimum qiymət neçədir? Əgər bu ifadənin cavabı ikiorbacaq olarsa, biz ən böyüyünü götürəcəyik. Yəni, 2A vur 29 bərabərdir. Ən böyük ikiorbacaq 179-dur. Və tənliyimizi həll edək. 2A bərabərdir 179 çıx 29. O zaman 2A bərabər olacaq 150-yə. Buradan da A bərabərdir 150-ni 2-yə bölsək 75 edəcək. Demək ki, A-nın ala biləcəyi maksimum qiymət 75-dir. Düzgün cavab 75. 7-ci məsələyə baxaq. Aralarındakı məsafə 1000 metr olan, yəni burada diqqət edin 1000 metr olan minik və yük maşını eyni vaxtda əks istiqamətdə hərəkətə başladılar. Minik maşınının sürəti 120 km saat, yük maşınının sürəti isə minik maşının sürətinin 8-də 3 hissəsinə bərabərdir. Onlar 1 saat yol getdikdən sonra yük maşını sürətini 60% artırdı. Onlar daha 2 saat yol getdilər. Maşınlar arasındakı məsafə nə qədər oldu? Birinin sürəti 120 km saatdır, digərinin sürəti isə həmin 120-nin 8-də 3 hissəsidir. Yük maşınının sürətini tapmaq üçün 120-nin 8-də 3-ünü tapacaq, böləcəyik 8-ə, vuracaq 3-ə. Bərabərdir. 120-ni 8-ə bölsək 15, 15-i də 3-ə vursaq 45. Deməli, yük maşınının sürəti 45 km saatdır. Davamını oxuyaq. Onlar 1 saat yol getdikdən sonra, baxaq görək, 1 saat yol getdikdən sonra aralarındakı məsafə nə qədər olub? Burada 1000 metrimiz 1 kilometr. Üzərinə gələk.
120 km saat gedirsə, 120 gələcək, 1 saat gedib. Digəri də tapdıq ki, 45 km yol gedib, yəni 1 saatda 45 gedir. Bərabər olacaq 166 km. Davamını oxuyaq. Yük maşının sürətini 60% artırdı. Demək ki, biz nə etməliyik? Yük maşının sürətinin 60%-ni tapmalıyıq. Yük maşının sürəti 45-dir. 45-i vururuq 60-a, bölürük 100-ə. Buradan bərabər olacaq. 45-i 60-a vursaq 2700, onu da 100-ə bölsək 27 edəcək. Və 45-in üzərinə 27-ni gəlirik. Sürətin üzərinə 27-ni gəlirik. Tapırıq yük maşınının sonraki sürətini. Bərabər olacaq 72 km saat. Davamını oxuyaq. Onlar daha 2 saat yol getdilər. Maşınlar arasındakı məsafə nə qədər oldu? Əvvəl getdiyini tapmışdıq ki, 166 km-dir. 2 saatı da tapaq. Sürətləri toplayaq, 2-yə vuraq. %20 buradan, 72 də buradan. Toplayırıq, vururuq 2-yə. Mötərizəni toplasaq 192, 192-ni də 2-yə vursaq 384. Demək ki, daha sonra 384 km yol gediblər. İndi isə gedilən məsafələri toplayaq. Yuxarıda toplayıram mən. Yəni, əvvəl nə qədər getmişdi? 166 km. Daha sonra 384 getdilər. Bunları da toplasaq bərabər olacaq 550 km. Növbəti məsələyə baxaq. Tutumu 9000 litr olan çənə bir boru dəqiqədə 30 litr su doldurur. Digər boru dəqiqədə 15 litr su boşaldır. Çən neçə saata dolar? Baxaq. Demək ki, 30 litr dolur, 15 litr boşalır. 1 dəqiqə ərzində, yəni 30-dan çıxırıq 15-i. Demək ki, 1 dəqiqəyə çəndə 15 litr su qalır. Çən neçə saata dolar? 9000 litri bölürük 15-ə. Baxaq. Buradan 6. Sıfırları da gətirik yanına. 600 dəqiqə. Və bizdən saat soruşur. Saat. O zaman 600 dəqiqəni də saata çevirmək üçün 600-ü bölürük 60-a. 1 saatımız 60 dəqiqə olduğu üçün buradan nə qalacaq? 10. 10 saat. Deməli, çən neçə saata dolacaq? 10 saata dolacaq. 9-cu məsələyə baxaq. Kuboidin oturacağının sahəsi 12 kvadrat santimetr, hündürlüyü isə 1 santimetr olarsa, kuboidin həcmini tapın. Bu bizim kuboidimiz. Deməli, oturacağın sahəsini tapıblar 12 kvadrat santimetrdir. Yəni, oturacaq hansı hissədir? Demək, oturacağın sahəsi nə qədərdir? 12 kvadrat santimetr. Bu hissənin sahəsi 12 kvadrat santimetrdir. Və bizdən soruşur ki, kuboidin həcmini tapın. Bilirik ki, kuboidin həcmini tapmaq üçün enini uzunluğuna və hündürlüyünə vururuq. Kuboidin bu hissəsi enidir. Bu hissəsi uzunluğudur. Hündürlüyü də C. Bu hissəsidir. Bu üçünü bir-birinə vururuq. Yəni, A vur B vur C. Deməli, kuboidin həcmini tapmaq üçün enini vururuq uzunluğuna və hündürlüyünə. Artıq burada en uzunluğuna vurulub. Kuboidin oturacağın sahəsi tapmaq üçün A-nı B-yə vurublar. Bizə lazım deyil, yəni bunların əslini tapmaq. Biz bilirik ki, bunları vurublar, 12 edib. Və hündürlüyünə də vursaq, bərabər olacaq 60 kub santimetr. Demək ki, kuboidin həcmi 60 kub santimetrdir. 10-cu məsələyə baxaq. Kvadratın daxilinə çəkilmiş çevrənin radiusu 6 santimetrdir. Kvadratın iki yan tərəfi üzərinə bərabər tərəfli üçbucaqlar çəkilmişdir. Bu fiqurun perimetrini tapın. Kvadratımızı çəkək.
Bu bizim kvadratımız. Daxilinə çevrə çəkdik və mərkəzini qeyd etdik. Kvadratın daxilinə çəkilmiş çevrən radiusu 6 cm-dir. Radius bildiyimiz kimi yan xəttdən mərkəzə qədər olan hissədir. 6 cm-dir. Və demək ki, digər tərəfdə, digər hissədə 6 cm olacaq. Demək ki, kvadratın tərəfi neçə santimetr olacaq? 6-ın üstə 6 gəlirik. Bərabərdir 12 cm. Deməli, kvadratın tərəfi 12 cm-dir. 12 cm. Və kvadratın iki yan tərəfinin üzərinə bərabər tərəfli üçbucaq çəkilib, çəkək. Bərabər tərəfli deyirsə, yenə də biz 12 cm götürəcəyik, çünki tərəflər bərabər olsun. Bizdən nə soruşur? Bu fiqurun perimetrini tapın. Əgər kvadratın tərəfi 12 cm-dirsə, bax bu tərəfi, bu hissəyə bərabər olaraq bu hissədə 12 olacaq. 12. Bütün hissələr, yəni bütün tərəflər 12 olacaq. Baxaq görək neçə 12 var. 1, 2, 3, 4, 5, 6. Burada 6 tərəf edir. Hər biri 12 cm. Biz nə edəcəyik? Perimetri tapmaq üçün 12-ni vuracaq 6-ya. 12-ni də vururuq 6-ya. Bərabər olacaq 72 cm. Deməli, fiqurun perimetri 72 cm-dir. Növbəti məsələyə baxaq. Satıcı 92 kiloqram buğdanın 1 kiloqramını 98 qəpiyə alır, 1 manat 55 qəpiyə satarsa, nə qədər qazancı əldə edər? Gəlin, baxaq görək 1 kiloqram buğdanı alıb satanda qazancı nə qədər olur? Bunu tapmaq üçün satış qiymətindən alış qiymətinə çıxacaq. Yəni, 1 manat 55 qəpiyi çeviririk qəpiyə. 155 qəpikdən çıxırıq 98 qəpik. Bərabər olacaq 57 qəpik. Deməli, 1 kilo buğdanın satışından 57 qəpik gəlir əldə edir. İndi baxaq görək 92 kiloqram buğdadan nə qədər qazanır. O zaman 92-ni də vururuq 57 qəpiyə. Bərabər olacaq. Toplayaq. Bərabər olacaq 52 manat 44 qəpik. Deməli, satıcı 92 kiloqram buğdadan 52 manat 44 qəpik gəlir əldə edəcək. Növbəti məsələmizə baxaq. Ata ilə oğlun yaşları cəmi 43-dür. 5 il sonra oğlun 11 yaş olacaq. Atanın 3 il əvvəlki yaşı neçə idi? Gördüyümüz kimi bir ata var, bir oğul var. Oğlun yaşı 5 ildən sonra 11 olacaq. Yəni, oğlun üzərinə 5 gəlsək, bərabər olacaq. Yəni, oğlun yaşının üzərinə 11. Buradan biz oğlun hazırki yaşını asanlıqla tapa bilərik. İlk misalımız belə olacaq. 11 çıx 5 bərabərdir 6. Deməli, oğlun neçə yaşı var? Oğlun 6 yaşı var. Qaldı atanın yaşını tapmaq. Oğlun yaşı ilə atanın cəmi 43 edərsə, 43-dən 6-nı çıxsaq, atanın yaşını alarıq. 43-dən 6 çıxsaq, 37 edəcək. Demək ki, atanın 37 yaşı var. Atanın 3 il əvvəlki yaşı neçə idi? Bizdən atanın 3 il əvvəlki yaşını soruşur. 37 yaşdan, yəni 37-dən çıxırıq 3-ü, bərabər olacaq 34. Deməli, 3 il əvvəl atanın 34 yaşı varmış. Düzgün cavab 34. Əziz izləyicilər, bununla da bugünkü izahımız bitdi. Əgər izahların davamını gəlməsini istəyirsinizsə, kanalımıza abunə olub, bəyən düyməsini sıxmağı unutmayın. Sağ olun, gələn izahlarda görüşənədək.